Qarabağ Dirçəliş Fondu Qarabağa böyük qayıdışın bir hissəsidir. Bərpa prosesi uzun müddətli olduğu kimi fondun fəaliyyəti də dayanıqlı olmalıdır. Toplanan vəsaitlər düzgün idarə olunmalıdır. Bu barədə real açıqlaması zamanı fondun idarə heyətinin sədri Rəhman Hacıyev məlumat verdi. O həmçinin bildirdi ki, Qarabağa dəymiş ümumi ziyanla bağlı dünya ictimaiyyətini məlumatlandırmaq üçün Qarabağ Center adlı portal da istifadəyə veriləcək. Bu Mehriban xanımın bir təşəbbüsüydü. Bir portal yaratmışıq, hansında ki bizim həmin bu ərazilərə dəymiş ziyan barədə böyük dolğun bir məlumat var. 10 mindən çox şəkil orada öz əksini tapıb. Qarabağ haqqında məlumatlar, münaqişə haqqında ekskluziv hazırlanmış 150 səhifədən çox olan kontent hazırlanıb ki, bu da artıq 3 dildə hazırdır. İndi son yoxlamalar gedir həmin o məzmunun. İnşallah yaxın gələcəkdə biz onu bizim cəmiyyətimizə təqdim edəcəyik və bu layihə Qarabağ Mərkəzi adlanır, Qarabağ Center. Bunu çalışacağıq ki, dünya ictimaiyyətinə də çatdıraq ki, bu 10 mindən çox foto, sübut, o məqalələr, o videolar ki, orada əks olunub, vurulmuş, bizə dəymiş ziyanla bağlı dünya ictimaiyyəti tərəfindən də görülsün və artıq bu bizim belə edək, həqiqəti dünyaya çatdırılmasında da bir balaca olsa da belə bir addımımız olsun. Qeyd edək ki, Qarabağ Dirçəliş Fondu publik hüquqi şəxsi Prezident İlham Əliyevin 4 yanvar 2021-ci il tarixli fərmanı ilə yaradılıb. Fondun məqsədi Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin bərpası və yenidən qurulmasına, habelə dayanıqlı iqtisadiyyata və yüksək rifaha malik regiona çevrilməsi istiqamətində həyata keçirilən tədbirlərə maliyyə dəstəyinin göstərilməsi, sərmayələrin cəlb edilməsidir.